Azərbaycanda pensiya yaşı dəyişə bilər. Son dövrlər vətəndaşlar iş tapmaqda çətinlik çəkir. Buna görə də bir çox insan bölgələrdən paytaxta üst tutur. Eyni zamanda bəzi işə götürənlərin 35%-dən yuxarı şəxslər isə qəbul etməməsi. 35 yaşdan yuxarı. Təbii ki, sual yaradır. Qadınların pensiya yaşını 65-ə çatdırılması isə mövzunu yenidən aktuallaşdırıb. Baxalım deyir ki, əmək kitabçası, əməkdir. Son bu 15-20 ildə ümumiyyətlə iş yoxdur. İnsanlar iş tapa bilmir. İşə götürən də heç əmək kitabçasına onun işlədiyi müddəti göstərmir. Ona nə bilim digər kriteriyalar var da, aid etmir. Sadəcə olaraq işlədir. Əmək kitabçasında heç nə yazmır, belə deyək. Aldığı əmək haqqını yazmır. Görək, mən də baxıram, oxur24.com neyinib, o da istinad edib qlobal infoya. Bölgələrdə dayanıqlı iş yerlərinin olması və istehsal imkanlarının məhdud olması səbəbində insanlar paytaxtda üst tutur. Təbii ki, bu problemi həll etmək üçün istehsal və sənaye müəssisələri sürətlə və dayanıqlı şəkildə həyata keçirilməlidir. Biznes mühiti formalaşmalıdır. Əks halda iş bazarında vəziyyət dəyişməyəcək. Ona görə də hələ ki iş yoxdursa, heç kim əmək kitabçasına işlədiyi o müddəti, aldığı əmək haqqını göstərə bilmirsə, mən də düşünürəm ki, Azərbaycanda pensiya yaşı dəyişməlidir. 65 yaş çox böyük yaşdır qadınlar üçün də, elə kişilər üçün də. Mən elə özüm yerində ayağımı belə çəkə-çəkə yeriyirəm. Ekspert görək nə vurğulayıb. Bir bölgələrdə iş yerlərinin inkişafı və dayanıqlı iqtisadi mühiti formalaşana qədər vətəndaşlar paytaxtda üst tutmaqda davam edəcəklər. Çünki iş yerləri yoxdur konkret olaraq bölgələrdə. Eyni zamanda işə qəbul zamanı yaş fərqi tam kriteriya deyil. Əsas olan peşəkar, bilik və bacarıqdır. Bəzi iş yerlərində insanlar 50-60 yaşında təqaüdə çıxmaq istəsələr də 65 yaşına qədər işləməyə davam edirlər. Hətta onların təqaüdə göndərilməsi narazılıq yaradır. Bir hissəsi deyir 65 olsun, digəri deyir yox 50 olsun, 55 olsun. Müzakirəyə çıxarılıb. İnşallah yəqin ki, yaxşı olar.